Bir stəkan suyu götürürsən, içərisinə 3 dənə İhlas oxu, 3 Quləuzubirəbbinnas 3 dəfə, Quləuzubirəbbilfələq 7 dənə Fatiha oxu. Yəni bu sahəni bilən alimlər deyirlər bunu. Və sonra o suyu iç. Səhərdə iç, gün ortada iç, axşamda iç və faydasını görəcəksən bir nəfər deyir, "Sehr edilmişdi. Bunu deyir, 2 həftə davam etdim, deyir, Allah mənə şəfa verdi." deyir. Yəni Fatiha surəsini bilməyən varmı? Yox. Çoxu bilir maşallah. İhlas, Fələq, Nəs ilk əzbərlədiyimiz surələr, hər kəs bilir. Yəni səhər stəkana bir stəkan suya öz nəfəsinlə yaxınlaşdırırsan, 3 dəfə İhlas, 3 dəfə Əl-Fələq, Qul əuzu birəbil Fələq, Qul əuzu birəbinnas nə surəsi, 7 dəfə Fatiha oxuyub o sudan iç. Və sonra o deyir, faydasını görəcəksən deyir. Əzəmətli nədir? Təsiri var deyir. Ruqya, yəni Allahın kitabında olur və peyğəmbərimizin kəlamları nə olur? və Allahın adları və sifətləri. Bu nə deməkdir? Hər kəsin yanına getməyin. Bəzən gedirlər falçıların yanına, götürür nələrsə yazır, sonra həmin şey evinə gətirlirlər. Bəzən də olur ki, cadu olur, Allah qorusun. Ona görə insan özü bunu oxumalıdır. Onların yanına getməyin. İkinci, şirk kəlməri olmasın. Yəni Allahdan başqasından cinləri, şeytanları çağıran kəlməri olmasın. Bəziləri yazırlar, amma başdan ayağa nədir? Problem də içərisində. 3-cü şərti nədir? İnsan etiqad etməlidir ki, mütləq bu təsir göstərir öz-özünə. Bu səbəbdir. Şəfa verən kimdir? Qoruyan kimdir? Uca Allah. Allah istəsə təsir göstərər. Yəni qəlbini bu səbəbə bağlama. Səbəbinə de sahib Uca Allah'a bağla. Bəzən görsən yazırlar, çox insanlar da var. Məsələn, çox soruşurlar. Qarma qarışıq yazılar, hərflər qarışır, rəqəmlər qarışır. Adına qoyula ki, göy bu duadan əmnədir. Doğru deyil, belə şeyləri olmaz. Yəni ümumiyyətlə belə falçıların yanına getmək olmaz. Çünki nədir? Şeytan cin çağırırlar, Allah qorusun.